Ağcabədi rayonunun Afşar kənd sakinlərinin fermaları zorla əllərindən alınır. Fermer təsərrüfatı ilə məşğul olan 54 sahibkar çıxılmaz vəziyyətdədir. Onlar deyir ki, kimliyi məlum olmayan şəxslər əraziləri qeyri-qanuni yolla ələ keçiriblər. Fermerlərdən isə əraziləri təcili boşaltmağı tələb edirlər. Sahibkarlar bu torpaqları Ağcabədinin keçmiş icra başçısı Şahin Məmmədovun kimliyi məlum olmayan şəxslərə satdığını deyir. İmkan vermirlər ki, biz təsərrüfatı inkişaf elətdirək. Kimlər imkan vermir? Gəlin, bilmirəm. Bez nömr maşınlar gəlir. Deyir, bura torpaq bizimdir, bizdən. Siz buradan çıxmalısınız. Bunlara sərəncamı kim verib, nətər verib bilmirəm. Özlərini təqdim edirlər. Keçmiş bizim icra nümayəndəsi, başçısı Şahin Məmmədov verib. Şahin Məmmədov alıb buraları. O vaxtı o verib torpaqları, kimlərəsə mən bilmirəm. İndi də deyirlər, gedin çıxın buradan. İndi də deyirlər, buradan çıxın, torpaq bizimdir. Nə qədər heyvanınız var sizin? Mənim haradasa 300 dolar qoyunum var, haradasa bir 30 başda malım var. Biz nə səbəbə köçməliyik? Bu kimdir? Bunu deyən kimdir? Bunu bu iki dənə tanınmayan burada ciplər gəlir. Gəlib dündə bir həftədə bir dəfə pasiyanın üstünə çıxırlar, gəlib ölçürlər, bu kanalı biz çəkmişik deyir. Bunlar kimdir ki, bunlar kanal çəkə? Bunların kanal çəkməyə o salahiyyəti çata bilməz, o pula gücləri çatmaz. Prezident oyra 100 milyon pul ayırıb ki, bu kanal çəkilsin. Kanal çəkilsin, prezident onu çəkdiyi kanalı bəlkə mənim kimi sahibkara verəcək, firmir təsərrüfata verəcək. Bu kimdir, mən bunu başa düşənmirəm. Sahələri alıblar. Sahələrin bir hissəsini haradasa 250 dənə sahibkarın əlindən alıblar. Ağcabədi rayonunun Qaradolaq kəndi, Kəbirli kəndi, Afşar kəndi. Afşarın haradasa 5000 hektar otlaq sahəsini əlindən alıblar. Lazım olsa gedib çəkərik görərsən. Əkivlər heç bir şey yoxdur. Heç bir şey. Siz bilə bilirsinizmi ki, bunu hansı firma alıbdır? Bilinmir, o firma kimdir, üzə çıxan yoxdur. Fermerlər problemlə bağlı Ağcabədinin icra başçısı Rafiq Hüseynova müraciət etsələr də nəticəsi olmayıb, icra başçısı onlara əraziləri boşaltmağı tapşırıb, kompensasiya olaraq isə torpağın hər hektarına 100 manat veriləcəyi deyilib. Buna itiraz edən və torpaqları boşaltmaq istəməyən fermerlər isə həbs ediliblər. Bizə nə kompensasiya verməyib, bizə deyək ki, tikili o kompensasiyadır. Nə bilim, ağaçdır mı, tikilidir mi, torpağıdır, buna kompensasiya veririk, çıxın buradan. Nə qədər verəcək, nə deyirlər? 10 miqdarı yoxdur. Hektara 100 manat deyir. Hektara 100 manat torpa satışdadır. Qan eləyir mi? Yox, bizi qan eləmir ki. Ağcabədi rayonunun Afşar kəndində 54 dənə sahibkar qalıb. 54 dənə sahibkara deyirlər ki, köçürsünüz, köçün, köçmürsünüz. Sizi tutduracağıq, sizi içəri qoyacağıq. Kəmizi tutdular, apardılar, saldılar içəri. Kimdən tutdular? Kərmovel qayda tutdular, onu sonra Hülqar var, onu tutdular. Deyir ki, Şahin Məmmədov tutdu damısın. Deyir ki, çəkin deyir ki, qoyunlar gələn. Deyir ki, çıxıq, ot evində deyir. Acından öl deyir, saxlama deyir qoyunu. Məsələ ilə bağlı Ağcabədi rayonu icra hakimiyyəti ilə telefon bağlantısı yaratmağa çalışsaq da zənglərimizə cavab verən olmadı. Sonunda xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfi mövqeyini işıqlandırmağa hər zaman hazırıq.